Ərbitçilərə verilən kirayə pulunun artırılması təklif edilir. Reportun xəbərinə görə bu Azərbaycanın insan hüquqları üzrə müvəkkili Ombudsman Səmnə Əliyevanın 2022-ci il üzrə illik mürüzəsində qeyd olunub. Sənətdə qeyd edilib ki, düzəlişli şərtlərə mənzil ədədən müddətli həqiqi hərbi xidmətdə olan hərbi qulluqçular istisna olmaqla və ya 6 saat ərzində ehtiyacı olan hərbi qulluqçu kimi mənzillə təmin edilən, lakin sonradan xidmət yeri dəyişdirilən həqiqi hərbi xidmət hərbi qulluqçularına müvəqqəti mənzilin kirayəsi üçün aylıq kompensasiya məbləği müəyyən edilsin.